Bütün dünyada viral olan Dubai şokoladını yedikdən sonra blogerdə allergiya yaranıb. Rusiya sakini Elina Tsarayeva məşhur Dubai şokoladını yedikdən sonra ağzında qaşınma başlayıb. Daha sonra 30 dəqiqə ərzində boğazında şiddətli allergiya yaranıb. Allergiya ilk olaraq ağız nahiyəsinin qaşınması ilə başlayıb. Daha sonra qızın vəziyyəti kəskin şəkildə pisləşib. Nəticədə bu, nəfəs almaqda çətinliyə, öskürəyə və üzün şişməsinə səbəb olub. Bundan xəbər tutan ailəsi Elina üçün təcili yardım çağırıb. Məlum olub ki, onun püstəyə allergiyası olub.